Məktub verdik, ölkə prezidentinin ünvanına məktub verdik. Aha. Dərdimizi deyirik. Kimlə görüşdünüz, kimlə? Burada bu müşavir var. Şəhətləri qəbul edən müşavir var. Aha. Ondan sonra bizə nömrə. Narazı alimlər bu dəfə çarəni prezidentə üst tutmaqda gördülər. Odur ki, 30-a yaxın alim prezident administrasiyasının qarşısına yığıldı. Biz hər bir şeyi öz səviyyəmizə uyğun, yəni alim səviyyəsinə uyğun həll etmək istəyirik. Yəni biz yol bağlayan, nə bilim miting edən, nə bilim pişet edən birinci səviyyədə insanlar deyirik. Biz sadəcə olaraq öz səsimizi biz demokratik ölkədə yaşayırıq. İstəyirik ki, hər bir şeydə demokratik şəkildə həll olunsun. Məqsədimiz budur ki, bizi hal-hazırda şikayətimiz ölkə prezidentinə də biz məktub ünvanladıq ki, tikinti şirkəti hansı ki, günlər orada ev tikir, artıq 2-3 mərtəbə qalxıb bizlə müqaviləni imzalasın. Sakinlər üçün və hələ bizdə informasiya da var ki, sakinlər üçün bizim yanı sakinlər üçün deyirdilər sözlə. Nəzərdə tutulur ki, sizə tikilir. Amma bu tikinti şirkəti artıq oradan mənzil satmağa başlayır. Onlar onu satışa buraxırlar. Bizi də narahat edən məsələ budur. Onlar aspirant yataqxanasının sakinləridir. 118 şikayətçi 11 gün əvvəl problemləri ilə bağlı açıqlama da yaymışdı. Amma səslərinə səs verən tapılmadı deyirlər. Sakinlərin sözlərinə görə onlar üçün torpaq ayrılıb bina tikilməyə başlayıb. Müqavilədə də konkret olaraq göstərilir. Azərbaycan Şərifzadə küçəsi 12 ünvanda yerləşir. Azərbaycan Milli Elmlər Akademiyasının aspirant yataqxanasının sakinləri mənzillə təmin olsun. Həm alimləri, həm də sakinləri. Yəni bütövlükdə bu binədə yaşayan 118 nəfər mənzillə təmin olunmalıdır. Həmin 118 nəfərin siyahısı tərtib olunub, Elmlər Akademiyasının yenə əvvəlki rəhbərinə təqdim olunub və təsdiq olunub. Amma Elmlər Akademiyası rəhbərliyi yanlışlıq olduğunu deyir. 118 nəfərə deyil, onlardan yalnız elmi işlə məşğul olanlara ev veriləcəyini vurğuluyor. Bu anlaşılmazlıqlar da aspirant yataqxanası sakinlərində narahatlıq doğurub. Deyirlər ki, tək ümidlərini prezidentə müraciətdə görürlər. Sonra bizə nömrə verdi ki, ayın 26-sı zəng eləyəm bura. Deyir ki, biz görüşə vermişik və prezidentə ünvanlandığımız məktubu vermədik. Cavabın. Cavab.